Meclisimizin sahibi İmam-ı Zamanı salavat ile yad eyleyin. İnsan sonsuzluğu, nihayetsizliği arzulayan varlıqdır. İnsanın istəyi sonsuz qüdrətə çatmaq, sonsuz gözəlliyi görmək, sonsuz ləzzətləri əldə etməkdir. Bu his, bu duyğu istənilən insanda var. İstər mümin olsun, istər kafir. İstər alim olsun, istər cahil. Hər kəs istəyir ki, dünyada nə varsa onun olsun. Əgər dünyadan başqa yerlərdə də nə isə varsa, o da onun olsun. Heç nə əlindən çıxmasın. Hər kəs istəyir ki, bu dünyanın heç bir ləzzəti əlindən çıxmasın. Nə xırdə ləzzəti, nə böyük ləzzəti. Ona görə çox vaxt çox yemək adamı az yeməkdən də qoyur. Ona görə insanlar kiçik nemətlərə görə böyük nemətləri əldən buraxırlar. Ona görə insanın arzularının sonu olmur. Nə qədər arzulasa da sona çatmır ki, çatmır. Bir sözlə, insan kamillik istəyir, hər şeyin kamilini istəyir, hər şeyin sonsuzunu istəyir. Bu, fitri bir duyğudur. Yəni, sonsuzluğu, sonsuz ləzzəti, tükənməz neməti istəmək pis şey deyil, yaxşı şeydir. Amma o tükənməz neməti tapmaq üçün işləmək, istiqamət götürməkdə problem yaranır. O tükənməz nemət hardadır? Məsələn, mən istəyirəm küllü miqdarda pulum olsun. O qədər pulum olsun ki, heç vaxt əlim boşda qalmasın. Əslində, mən küllü miqdarda pul yox, İkincini istəyirəm, əlim boşda qalmasın. Məsələn, istəyirəm, mənə heç kəs qalib gələ bilməsin. Elə bilirəm, bunu silah gücünə, əzələ gücünə əldə edə bilərəm. İstəyim doğrudur, istiqamətim səhvdir, yanlışdır. İstəyirəm, ləzzətlərin ən xalisi, ən kamil formada məndə olsun. Əl qatıran dünya malına. İstək düzgündür, istiqamət səhvdir. Allah təbarəkə və teala bütün bunlara belə bir cavab verir. Sanki insanlar qalxıb Allaha şikayət ediblər. Sanki, ilahi, biz ləzzət istəyirik, biz qüdrət istəyirik, biz kamillik istəyirik, biz nöqsansızlıq istəyirik, biz istəyirik bizə batan olmasın, bizdən güclüsü olmasın, bizdən kamili tammı olmasın. Biz istəyirik elə bir zövqə çataq, o zövqün içində rəncidəlik, əzab, əziyyət, heç nə olmasın. Biz istəyirik həm ləzzət alaq, həm vicdanımız rahat olsun. Biz istəyirik həm ləzzət alaq, həm rahat olaq. Allah Teala sanki insanların bu sanki şikayətini eşidir, Rəd surəsinin 28-ci ayəsində cavab verir. Ələ bidikrillahi tətməinnul qulub. Onu siz ancaq Allahın zikrində taparsınız. Allahın zikri nədir? Bu elə bir mövzudur ki, bu mövzu barəsində bizlər ki,
alimlerin süfresinin kırıntılarını eğer kismet olsa yeyenlerik, bizler hele bir neçe mədlis söhbət edə bilərik. Alimler kalın kalın kitablar yazıblar. Görürsən bir kitab yazıb zikir, əssalam, neçə cilt anca zikir barəsində. Çünki zikir insanın həyatıyla eyniyyət təşkil edir. İnsanın həyatı əslində təpədən dırnağa zikirdir. İnsan daim zikr edir. Zikrin mənası xatırlamaqdır. Deyərsiniz, nə mənada xatırlamaq? Xatırlamaq da ləzzəti xatırlamırsan, günahı xatırlamırsan, bir neməti xatırlamasan, xatirinə gəlməsə, fikrinə düşməsə, sən onu əldə etməyə çalışarsan, xeyir. Bizim həyatımız xatırlamaqdan ibarətdir də. Həyatımız beynimizlə işləyir. Bizim beynimizdir komandanı verən, əmri verən. Nə ediriksə beynimizlə edirik, beynimiz də bir şeyi xatırlayır, təsəvvür edir, edir. Allah buyurur, bu xatırlamaqların hamısını süpürürün, tökün o tərəfə. Bir dənə mən xatırlayın. Məndə hər şey var. O xatırladıqlarınızda mən yoxam. Odur ki, heç vaxt doymursunuz. Məni xatırlasanız, hər şey var məndə. Heç onlara ehtiyac duymayacaqsınız. Buyururlar alimlər, gecə namazından ləzzət alan insanlara dünyanı verəsən ki, bu gecə yat, qılma, gecə rükətini qılma. Deyər, dünyanı verdim sənə, qoyun bu bir rükəti qılım. Ona görə yox ki, güya bu Allah Taala'ya, necə deyim, öz boynunda Allah Taala'ya qarşı çox məsuliyyət hiss etdik. Xeyr, ləzzəti o qədər çoxdur ki, bütün dünyadan üstünlük təşkil edir. Ac gözdür ibadətə, hərisdir, tamahı var ibadətə. Ləzzət alır ibadətdən, kef eləyir. Çünki ləzzəti yaradan ləzzətin ən yaxşısını alimlər buyurur, hədislər, ayələr buyurur, ibadətdə qoyub. Allah xatırlamağın növbə-növ yolları var. Bir xatırlamaq dillə xatırlamaqdır. Ki zikir adətən dillə xatırlamağa deyirik. Niyə? Çünki adətən biz zikri dildə görürük. Biri götürüb təsbihə əlinə, subhanallah, subhanallah deyirsə, böyürdək soruşur ki, o kişi neynir? Bu da qayda deyir ki, zikir eləyir. Ya birinin dodağı tərpənirsə, biri soruşur ki, onun dodağı niyə tərpənir? Kimlə danışır o? Deyir, o zikr eləyir. Ona görə də adətən dil ilə olan zikir, zikrin ən bariz nümunələrindən biri kimi görsənir, amma zikir təkcə bu deyil. Düzdür, dillə zikir az əhəmiyyətə malik deyil. O adamın ki, dilində daim əstəğfirullahdır, yəni, ay Allah, tövbə eləyirəm, günahlarımın bağışlanmasını istəyirəm. Əgər o adam o zikri tez-tez desə, açıq-aşkar desə və deyə-deyə günah eləsə, axırı bir qaydar deyər ki, dilindən utan, dediyindən utan, onu saxlayar günahdan. Deməli, dilin zikrinin az əhəmiyyəti yoxdur. Amma Qur'anın tələbi təkcə dil deyil. Qur'an tələb edir ki, bütün hallarda Allahı xatırlayın. Baxın, bizim ayaq üstə namazımız var. Oturan yerdə namazımız var. Uzanan yerdə zikirlərimiz var. Yatanda hansı zikirlər deməlisən. İş vaxtı zikirlərimiz var. Yola çıxanda zikirlərimiz var. Yemək yiyəndə zikirlərimiz var. Su içəndə zikirlərimiz var. Ki, su içəndə təəssüf ki, bizim ən böyük zikrimiz olub, salam olsun Hüseynə, lənət olsun Yəzidə. Niyə? Çünki bizim qanımızı qaraldıblar, bizim ağamızı öldürüblər. Hər bir halda zikirlərimiz var, hər bir halda. Niyə görə belədir? Çünki Allah Taala bizim hər bir halımızın Rəbbidir. Allah Taala'ya gerek bizim bütün hayatımız ibadet eliye. İbrahim Peygamber Hazretlerinin dilinden Kur'an-ı Kerim'de deyir ki قُلْ اِنَّ سَلَاتِي وَنُسُكِي وَمَحْيَايَ وَمَمَاتِ لِلَّهِ رَبِّ الْعَالَمِينَ Ya İbrahim de ki
Ya bizim Peygamber'e de var bir kitabdır ki, benim hakikaten namaz